Hamıya salam dostlarım. Yeni videoma xoş geldiniz. Bu gün sizinlə birlikdə Binance Futures-da test suallarına və cavablarına baxacağıq. Hesab açdığımızda Binance Futures-da qarşınıza Binance sualları çıxacaq. Yəni siz Binance-ə daxil olduqda təsadüfən mi girirsiniz, yoxsa bu bazar haqqında məlumatınız varmıdır deyə bizi test edir Binance. Bunun olması sössüz ki çox yaxşıdır. Çünki bunun nəticəsində bilinçsiz halda istifadə eləməyimizin qarşısını alır Binance. Kanala abunə olub bildirimləri açıb və açıqlamadakı linkdən Telegram e, kanalımıza qoşulub şirkətimizin fəaliyyətləri haqqında ətraflı məlumatlar ala bilərsiz. Bilirsiniz ki, Binance ilə əməliyyatlar sıras sıra video hazırlayıram bu haqqda. Bu da onlardan üçüncüsüdür. E, biz bu videomda sual-cavablara gəldik. Burada futures e, yerinə toxundum. Buy və long var. Buy və lonqa toxunduqda isə sizə bir bildiriş göstərəcək. Ticarətə başlamamışdan qabaq potensial riskləri olduğunu görməyiniz üçün sizi belə bir testdən keçirir Binance. Daha sonra sarı düyməyə toxunub davam edirik. Qarşınıza bir video çıxacaq. Bu videonu diqqətlə baxmağınızı tövsiyə edirəm. Amma bu video ingiliscə çıxacaq qarşınıza. Anlaya bilmədiyiniz yerlər ola bilər. Bu videonun sonuna qədər baxdıqdan sonra start e, deyib başlayırıq. 14 dənə sual soruşacaq sizə. Yeni başlayan insanlar çətinlik çəkəyəceğini düşünərək təvəsə binərlər burada. Cavabı ortadakı məndə toxunduqda e, əgər cavab düzdürsə yaşıl rəng olacaq. Səf bir e, cavabı da seçə bilərsiniz, önəmli deyil. Hər hansı bir yerə toxunduğunuzda e, yaşıl bənt olan yer düzgün cavab olacaq. Buradakı sualları tək-tək e, tərcümə edərək anlamağımız e, sizin üçün faydalı olacaqdır. Məsələn, burada böyük əmrləri kiçik parçalara bölməkdən e, və riski azaltmaqdan bəhs edən bir sual var. Hər hansı birinə toxunun. Səhv olsa belə düz cavabı təkrarlandı seçə bilərsiniz vipellərlə 14 ədəd sualı cavablandırmış olursuz. Amma sizə e, tövsiyəyəm. Düzgün cavabları oxuyub başa düşərək irəliləyin. Əks halda zərərlı siz olacaqsınız. Suallar bitdikdən sonra paziya aça biləcəksiz artıq. Aydın olmayan yerləri yorumlara və yaxud da Telegram kanalıma yaza bilərsiniz. Sizə böyük məmnuniyyətlə kömək edə bilərəm. Videonun sonuna e, sonuna qədər izlədiyiniz üçün çox sağ olun. Hələlik